Azərbaycan və Montenegrodan olan iş adamlarının iştirakı ilə biznes forum keçirilib. Biznes forumda Montenegro'nun baş naziri Duško Marković də iştirak edib. Montenegro iqtisadiyyatına sərmayə qoyuluşuna görə Azərbaycan ön sıralarda dayanır. Hazırda Azərbaycan Montenegro'da 900 milyon avroluq layihə icra edir. Bunu Montenegro'nun başnaziri Duško Marković Bakıda keçirilən Azərbaycan Montenegro biznes forumunda deyib. Başnazir bildirib ki, Montenegro Azərbaycan şirkətlərini nəqliyyat və infrastruktur layihələrini investisiya yatırmağa çağırır. Onun sözlərinə görə, hazırda Montenegro'nun şimal regionlarının inkişaf etdirilməsi prioritet məsələlərdən birini təşkil edir ki, bu istiqamətdə həmçin Azərbaycanla kənd təsərrüfatı sayəsində də əməkdaşlığa dair geniş imkanlar var. Qeyd edilib ki, Azərbaycan Montenegro'nun əsas xarici investorlarındandır. İqtisadi əlaqələrimizi inkişaf etdirə biləcəyimiz müxtəlif sahələr var. Bu, energetika, turizm, ticarət və sənaye sahələridir. Hazırda Azərbaycan şirkətləri Montenegro'ya turizm layihəsinə 260 milyon avro həcmində investisiya yatırır. Biz həmçinin enerji sahəsində də əməkdaşlıq edirik. Yunanıstandan keçərək Albaniya və Montenegro üzərindən İtaliyaya gedən qaz kəmərləri buna misal ola bilər. Duško Markoviçin sözlərinə görə Montenegro'da Azərbaycan sərmayələri ilə fəaliyyət göstərən bank da yaradılıb. Əmək və əhalinin sosial müdafiəsi naziri iki ölkə arasında iqtisadi əməkdaşlıq üzrə birgə komissiyasının həmsədri Sahil Babayev deyib ki, ötən il Azərbaycanla Montenegro arasında ticarət dövriyyəsi artsa da, mövcud vəziyyət iki ölkənin potensialını əks etdirmir. Montenegro Azərbaycan üçün Avropa bazarına müəyyən bir körpü rolunu oynaya bilər. Eyni zamanda Azərbaycan da Montenegro üçün Cənubi Qafqaz və eyni zamanda MDV məkanı üçün körpü rolunu oynaya bilər. Biz düşünürük ki, ticarət əlaqələrimizə yeni seqmentlər əlavə edilməlidir. Azərbaycanın sənaye və kənd təsərrüfatı məhsullarının Montenegro ixracı üçün imkanlar araşdırılmalıdır. Eyni zamanda Montenegro'dan Azərbaycana keyfiyyətli məhsulların idxalı üzərində də iş aparılmalıdır. Artımı bir mənalı olaraq gözləyirik, çünki düşünürük ki, Montenegro və Azərbaycan arasındakı əlaqələrin potensialımız qat-qat daha genişdir. Sahil Babayev qeyd edib ki, Montenegro Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanın haqlı və ədalətli mövqeyini ərazi bütövlüyünü dəstəkləyir ki, bu da siyasi tərəfdaşlığın ən yüksək səviyyədə olduğunu təsdiq edir. Nazir forumun iki ölkə arasında əlaqələrin inkişafına yeni təkan verəcəyini bildirib. Biznes forumda 150-dən çox şirkət iştirak edib. Tədbir iştirakçıları qarşılıqlı investisiya qoyuluşu sayəsində məsələləri müzakirə ediblər. Sevinc Əminzadə, Fuad Bayramov, CBC. Əhalinin təhlükəsiz, sağlam qida ilə